Salam əziz interpres izləyiciləri, bu gün Manili əhalisi ilə biz sorğu keçiririk. Sorğunun mövzusu 2020-ci ildə əhalinin ən böyük çətinliyi nə oldu və 2020-ci ildə əhalimizin ən böyük gözləntisi nədir? Pandemiya, koronavirus bir kənd kimi sənin həyatına hansı çətinliklər gətirdi? Hansı çətinliklər gətirdi? Oxuyamıyorduk. Bu indi oxusaydıq professiyaya gedib iş yerisi olacaqdı. O da bizi neçə ay geriyə çəkdi. Oxuyamıyorduk belə təhsil haqqımız adımız. Belə ödəyənmirik, işimiz bağlanıb, öydə işləyən yox, dişlərimiz bağlanıb, belə. Həm çətin. Bəs bu ildən ən böyük gözləntin nələrdir 2021-ci ildə? 2020-ci il inşallah uğurlu gələr, bu korona qutarar, amma azadlığa qavuşar. Öydən işə çıxmırıq, qorxuruq, kino xəstəlik gətirərik. Qaldı da ki, 11 nəfər öyə dolmuşuq. Hərdən kömək. Hər gün televizor deyir, evdən işə çıxmayın, çıxmayın. Biz də çıxmayırıq onun sözünlə. Və köməyimiz hərdən olsun atın. Canlı artıq nə deyim ki, xəstə adamam, həm onkologam, həm şəkər xəstəliyim var. 2 litre südü gətirib satacam, indi dərmən hə. Gətirmişəm ki, dərmənin adını da bilmirəm. Hər də qoymuşsunuz. Gətirib dərmənim alıb qaydası. Bəs bu ildən ən böyük gözləntiləriniz nələrdir? 2021-ci ildən. Bircə can sağlıq, ay qızım, pulmu istəmirəm, bircə can sağlıq olsun, bu xəstəlik getsin, artıq heç zat istəmirəm, heç zat. Bircə can sağlıq sevim, heç kim aclıqdan ölməz. Pandemiya sizin həyatınıza nə çətinliklər gətirdi onlardan? Çətinliklər oldu ki, ha, çox işçiz qaldı, yazığım gəlir, özüm də pensiyonlar adamam. Pensiyadan nədir o pensiya bizdən ötürü? Nə deyim, abalay, mən də mət qalmışam, nə olur bu dünyada? Yəqin ki, hər bir şey yaxşı olar, xalqın ürəyi yaxşı olar, iş də gələr, xəstəlik də gedər. Hər bir şey bu dünyada yaxşı olasın, dəbala. Mən Allaha güvənəm. Allah hər bir şey düzəldər. Aşağıda da insanlar. Allah o insanlara da deyir ki, belə edin, belə edin ki, bizim millət, xalq, hamısı yaxşı yaxşıdır. Özgə, nə deyim, əbələ? Bəs bu ildən ən böyük gözləntiləriniz nələr? Gələn yerinə gəlir. Bu ildən 2021-ci ildən? Yaxşı gözləyirəm mən məsələ hər bir şey. Ki, düzələr hər bir şey. Hər bir şey yaxşı olar. Mən özüm Gürcüyəm, həmə Azərbaycan dili çox yaxşı bilir. Mən, bu mənim gözəl rayonumdur. Bizim yaxşı xalq, biz qardaş bacıyıq, sevinci xalqıq, biz bir-birini istəyirik. Həmiyə təbrik edirəm ki, yaxşı yıllar gəlsin, buyla bala. Cavanlarımız yaxşı olsun, gedənlərimiz geri gəlsin. Özgə nə deyim? Yaxşı, sağ olun mənim bax. Yeni ilinizdə mübarək. Sağ ol, sizlə bax. Bir vətəndaş olaraq həyatınızda hansı çətinliklər gətirdi? Qarınım, üç belədir ki, hamı evdən işə çıxamıyır, iş yox, gəlir yox, qalır ki, hamıza hava boş-boş dururuq. Özgə sualınız məncə yoluna çıxdı. İkinci sualınızda 2021-ci ildən ən böyük gözləntiləriniz nədir? Nə olmasını istəyərdiniz? Mən deyirdim, yaxşı yaşayış olsun. Özgə nə də bilərim, sərbəstlik olsun, müharibə olmasın, əmin əmanlı olsun. Bunu arzul olaq. Sizin həyatınıza hansı çətinliklər gətirdi? Hə, çətinlikdir da. İş yoxdur, güc yoxdur, heç bir şey yoxdur. Pensiyayı 2 manat artırırlar, 2 manat o artırara kimi uca qiymətlər qalxır hər şeydə. Yəsi yoxdur. Bəs ki, bu ildən ən böyük gözləntiləriniz nədir 2021-ci ildə? Müharibə olmasın, can sağlığı olsun. Pandemiya sizin həyatınıza hansı çətinlikləri yaratdı? Heç bir çətinliklər də maa yaratmadı, bunun hamısı olan bir şeylərdir həyatda. Yan, bu yanvar, noyabr, dekabr, yanvar ayları var, bu fəsillər var, bunu hamı da bilir. Mənim özüm oxumuşam, hər şeyi də bilirəm. Bazı uşaqlar olur, məsələn, karalokum yer, filan mı yer, fəs məkən mi, belə şeylər olur. Bundan elə abı kimi uşaqların hamısı kript olur, filan olur. Bunun hamısı olan şeylərdir həyatda. Ümumi həyatınızda hansı çətinliklər yaratdı bir vətəndaş olaraq? Dən oxan, məsələn, daim oyuna getmək istəyirsən, utanırsan getmək deyirsən ki, nəsə də birdən axtırarammı, ölçürərəmmi, nəsə də olar orada deyirlər ki, məsələn, gəldi, mənim məsələn, bunu şeylərdir, məsələn. Bəs 2021-ci ildə bu ildən ən böyük gözləntiləriniz nədir? Bax, bu maskalar götürsün, hamının qulağının dibi yarı olubdur.
maska takmakta, ne bileyim ne. Bunu hey, bu da takıyoruz bir saat, iki saat, bu hamısı mikrof yığır. Ama bunu bize mecbur edilirler ki takın, bu hamısı yalan şeydir. Hamı için yan çetinlikdir. Allah bunu tezliyle kurtarsın, bu koronavirüsü elimiz obamız. Allah bu güzel günlere çıksın. 2021'ci yılda en büyük gözlentiniz nelerdir? Gözlentimiz bu koronavirüsten kurtarsın Allah bizi babaladan. Halkımız, milletimiz serbest yaşasın. 2021 yıl sizin hayatınıza neydi təsir elədi? Pandemiya, koronavirüs sizin ne hansı çətinlikləri gətirdi? Çox çətinliklər gətirdi. Çox. Hər kim desən yollar bağlı oldu və əzizlərimiz gəlmədi, getmədi. Təzə ildə bəs Bakıda, Ürsətdə gedən gəlmədi. İkinci tərəfdə işsizlik baş aldı, getdi. Üçüncü tərəfdə də yollar bağlı oldu. Bundan qarın nə bir heç ara çıxa bilmədik. Karantin oldu, işləyə bilmədik, çalışa bilmədik və keçən ikinə baxanda biri çox belə vəziyyət ağır oldu. 2021-ci ildən ən böyük gözləntiniz? Ən böyük gözləntimiz budur ki, bu koronavirusun dərmanı tapıla, malicə olunma, cəhamat məsəl üçün. Yenə həmən hayat öz axarına qayda. Gözləntimiz odur. İkinci gözləntimiz de budur ki, devletimiz bu bəzi qadağalar var. Düzdür, eliyibdir. Və yolları bizim əsas maşın xəttlərini bağlayıbdır. Nəyə görə bağlayıbdır? Əgər tədbir görürsə də, maska ilə hərlənirsə də, o düzgün deyilir. Ən belə böyük tədbir mən Germaniyada oldum belə bir iş olmuyor. Türkiyədə oldum belə iş olmuyor. Türkiyədə çox belə tədbirlər insanları incidir. Taksiyə gedir, taksi özünüz bilirsiniz nə qədər alır. Turizə gedib gəlməyə məsəl üçün. Xəstəmiz var, məsəl üçün yatağımız, qalxanımız var, şəhərə yollayırlar. Ancaq marşrutun əlindən heç çıxa bilmirik biz. Marşrut yox deyil. Görüntümüz budur bizim, görəcəyimiz budur. Xahiş edirik, devlət biraz, bəzi düz komendant saatı gözəl şeydir. Niyə? Komendant saatın gözəlliyi budur ki, bəzi avraların əl ayağı yığıldı. Mən ona razıyam, oğurluq, əyirlik xeyli yığıldı. Bu razıyıq buna. Hələ bundan da biraz bərk ola ki, yəni oğru əyir əsas insanların əl ayağı yığıla. İkinci xahiş edib bu 2001-ci ilini nəzərə alınaraq devlətimiz biz cavanlara şərəflər yaratsın. Ətin yaxşı günlərini yaşamaq istəyirəm oğlu. Özgə heç nə. Salamatçılıq olsun, əminəmanlıq olsun, bolluq olsun. Bəs 2020-ci ildən böyük çətinliyiniz nə oldu? Çətinliyimiz kasıflıq oldu. Boşluq oldu, işsizlik oldu. Özgə nə də bilərəm. Sağ olun. 2020-ci ildə ən böyük çətinliyin nə oldu? Siz gənc mi? Nəhəlim var. Qarantindən qarantin. Yaxşı olmadı heç. 2020-ci ildə heç yaxşı olmadı. Bir bəlkə yaxşı olan. Bəs 2020-ci ildən ən böyük gözləntiniz nədir? Yaxşı pul qazanmaq nə olar? Gözəl iş istəyirik, görə yaxşılıq olsun, belə əminəmanlıq olsun, nə istəyəcəyik? 2021-ci il hamıya düşərli olsun. Aha. Bəs 2020-ci ildə ən böyük çətinliyiniz nə oldu? Çətinliyimiz də oldu ki, qapalı qaldıq, işlər olmadı, hər yer bağlandı, yollar bağlandı. Buna görə də çətinliyimiz oldu. Borçları verənmədik, bənklərimizi verənmədik. Nə eləyə bilərik başqa? Nə oldu bir gənc kimi? Yaşamamaq. Bir gənc kimi. 2021-ci ildən ən böyük gözləntiniz nədir? 2021-ci ildən böyük gözləntimiz normal yaşamaq. Neyim olmur 2020-ci ildə? 2021-ci ildə də canınız sağ olsun belə. Hamıya can sağlığı, uzun ömür arzulurum, xoşbəxti arzulurum, balam. Bu yeni ildə belə xalqımız, bütün Gürcistanda yaşayan Gürcistan üçün əminəmanlıq gözəlliyi olsun. 2021-ci ildən ən böyük gözləntiləriniz nədir? Sağlıq, salamatlıq. Hamıya inşallah sağlıq, salamatlıq olar. Hamıya qismat rızqı gətirmiş olar. Ayrı bir şey nə gözləyə bilərik ki? Can sağlığı, ehtiram. Bəs 2020-ci ildə ən böyük çətinliyiniz? Ən böyük çətinimiz xalqı içəri doldurdular, qapıyı bağladılar. Budur, bax, ən böyük çətinlik insana. Bəli, əziz izləyicilər, gəldik çatdıq sorğumuzun sonuna. Ümid edirəm ki, sizlər üçün maraqlı bir sorğu oldu. Mənim üçün ən böyük çətinlik dərslərim oldu. Koronavirusa görə hamımız onlayn təhsilə keçdik. Düzdür, onlayn təhsilin müsbət tərəfləri də oldu ki, daha çox zamanımız olurdu. Ancaq mənim üçün yenə də mənfi cəhətləri daha böyük idi. İnternet problemi var idi.
idi. Bəzi, məsələn, vaxtında kompüterim yox idi və buna görə bəzi dərslərimdən çatdıra bilmirdim, yerinə yetirə bilmirdim. Bu da ki, təbii ki, mənim aktivliyimə zərər verirdi. İkinci də oldu ki, təbii ki, əhalinin ailədə gəlir yeri azaldı. Məsələn, ailələr işsiz qaldı. Təbii ki, bu da bizim ailəmdə də təsir göstərdi. 2021-ci ildən ən böyük gözləntim odur ki, bu koronavirusun artıq dərmanı tapılsın, vaksinlər istehsal olunsun və bütün bu olanlara son verilsin və həyat yenə də əvvəlki tərzinə dönsün.